İyunun 1-nə keçən gecə Rusiya qoşunları 100 PUA və raketdən istifadə edərək Ukraynanı kütləvi bombardman edib. İndiki məqamda Moskvanın əsas məqsədi Kiyevin kifayət qədər hava hücumundan müdafiə sistemlərinin olmamasından istifadə etməkdir. Ukrayna lideri Volodimir Zelenski də bunu nəzərə alaraq bildirib ki, ölkəsi üçün əlavə Patriot və digər müasir hava hücumundan müdafiə sistemləri eləcə də F-16 tədarükünün sürətləndirilməsi lazımdır. Bununla belə görünən odur ki, Kiyev rəsmisinin bu istiqamətdə gözləntiləri yüksək deyil. Xüsusilə noyabrda Birləşmiş Ştatlarda keçirilməsi planlaşdırılan seçki Ukraynada ciddi narahatlıq doğurur. Zelenski də əmindir ki, prezidentliyinə namizəd Donald Trump səs vermədən qalib çıxacağı təqdirdə Ukraynanın hesabına müharibəni bitirməyə razılaşacaq. Beləliklə də Amerika böyük oyunçu olmaqdan çıxacaq. Nəticədə meydana digər ölkələrin liderləri girəcək ki, bu da 3-cü dünya müharibəsinin başlamasına səbəb olacaq. Bu məqamda ilk ağla gələn sual Donald Trump'ın yenidən hakimiyyətə gəlib-gəlməyəcəyi ilə bağlıdır. Əslində 45-ci prezident maliyyə saxtakarlığına görə kifayət qədər tənqid hədəfinə çevrilib. O, iyulun 11-də məhkəmə qarşısına çıxarılacaq, amma Trump artıq maliyyə fırıldaqlığında təqsirli bilinərək həbs cəzası alsa belə seçkiyə qatıla və qalib çıxa bilər. Üstəlik, son dövrlərdə sabiq liderin keçirdiyi görüşlər də onun qlobal miqyasda dəstəkləndiyini göstərir. 4 il öncə ABŞ-da keçirilən prezident seçkilərində cənab Trump qələbə çalmışdır. Birbaşa seçki səslərinin çoxluğundan. Ancaq nəticədə seçənlərin səsini qazandığına görə cənab Biden hakimiyyətə gəldi. Ona görə də bu seçki startı veriləndə ABŞ-ın Avropada əsas müttəfiq olan və dünyada ümumiyyətlə əsas müttəfiq olan Böyük Britaniyanın xarici işlər nazirinin cənab Cameronun ABŞ-a səfəri və cənab Trump-la görüşməsi, o biri tərəfdən də Macarıstan dövlət başçısı cənab Urbanın ABŞ-a səfəri, oradan da Trump-la görüşməsi bizə deməyə əsas verir ki, cənab Trump-un hakimiyyətə gəlmə şansları çox böyükdür. Bunların fonunda görünən odur ki, Kiyev liderinin qorxuları əsassız deyil. Çünki Trump yenidən hakimiyyətə gələcəyi təqdirdə cəmi 24 saat ərzində Rusiya ilə Ukrayna arasında münaqişənin həllinə nail olacağını bildirib. Üstəlik, son olaraq da məşhur amerikalı jurnalist Tucker Carlson ABŞ-nin keçmiş prezidenti Donald Trump-ın oğlu ilə söhbəti zamanı deyib ki, Qərb artıq Ukraynada torpaqları xarici investorlara satır. Ukraynanı 3-cü dünyadan olan miqrantlarla doldurur və bu ölkə 50 ildən sonra mövcudluğunu dayandıracaq. Buradan aydın olur ki, Birləşmiş Ştatlar və Avropa üçün Ukrayna ciddi müzakirə mövzusu deyil. Qərbdə Ukraynanın gələcək taleyi də kimsəni narahat etmir. Bu reallıqların da məhz Ağ Evə yenidən sahiblənmək uğrunda mübarizə aparan keçmiş prezident Donald Trump-ın oğlu tərəfindən gündəmə gətirilməsi ciddi narahatlıq mənbəyidir. Çünki mümkündür ki, Trump prezident seçkisi ərəfəsində oğlu vasitəsilə Ukrayna faciəsi barədə xəbərdarlıq mesajı verir. Trump Ukraynaya hərbi yardım məsələsindən hər iki tərəfi şantaj etmək üçün istifadə edərək Ukrayna və Rusiyanı danışıqlar masası arxasına əyləşdirməyi planlaşdırır. Trumpla bu məsələni müzakirə edənlərin sözlərinə görə o sadəcə Ukraynanı ərazi güzəşlərinə vadar etmək istəyir. Donald Trump özünün prezidentliyi dönəmində Ukraynanın Rusiyanın bir hissəsi olmasına möhkəm əminliyini ifadə edib. O, həqiqətən Ukraynanın müstəqil dövlət olması fikri ilə barışa bilmir. Trumpın Kiyevə baxışları Vladimir Putin ilə mahiyyətcə eynidir. Amma heç də bu fikirlər Zelenskinin 100% haqlı çıxacağı demək deyil. Çünki Trumpın ilk dəfə hakimiyyətə gəldiyi dövrdə də Rusiya ilə münasibətlərin çox yaxşı olacağı və Moskvaya heç bir təzyiq göstərməyəcəyi ilə bağlı açıqlamalar var idi. Bununla belə gördük ki, Kremlə qarşı xüsusi bir yumşalma olmadı. Şərqi Avropadakı müharibənin indiki gedişatını da dəyərləndirəndə görürük ki, Rusiya iqtisadi olaraq zəifləyir. Artıq emal olunmuş neftin dünya bazarından çıxarılması 15% azalıb. Ukraynaya isə F-16-ların verilməsi reallaşdırılır. Eləcə də Rusiya ərazisini vurmamaqla bağlı qadağa aradan qaldırılır. Bunların fonunda belə fikirlər var ki, yaydan sonra müharibənin gedişatı Kiyevin xeyrinə dəyişə bilər. Əgər hadisələr bu ssenari üzrə inkişaf edərsə, o zaman Trumpın yanaşması da fərqli ola bilər. Donald Trump da bir biznes adamı kimi məğlub olana yatırım etmək istəmir, qalib olana yatırım etmək istəyir. Əgər Ukrayna payızdan sonra gələn ilin qışına qədər, yanvarına qədər üstünlüyü ələ keçirərsə, əks hücumda daha təşəbbüskar olarsa, daha deməli çox qələbələr qazanarsa, onda Trump administrasiyası məcbur olub Ukraynaya dəstək olacaq.
Ukraynanın xilası, Ukraynanın xilası öz üzərindədir və digər dövlətlər də ona ancaq dəstək olurlar. Heç kim Ukrayna yerinə gedib savaşan deyil. Yəni, görünən odur ki, prezidentliyə namizəd Şərq Avropada güclünün xeyrinə qərarlar verəcək. Ümumilikdə isə Tramp yenidən seçilərsə, Birləşmiş Ştatlar daha çox izolisiyani siyasət yeridəcək. Yəni, çalışacaq ki, Avropada baş verən hadisələrdən ölkəsini uzaq tutsun. Daha çox Amerikanın daxili işləri ilə məşğul olsun və müttəfiqlərini NATO-nun ayaqda saxlanılmasında iştirakə cəlb etsin.